Hər vaxtınız xeyir. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken prezident İlham Əliyevə zəng edib və məhz bu zəng prezident İlham Əliyev və baş nazir Nikol Paşinyanın görüş öncəsi, Bruseldəki görüş öncəsi baş verib. Bu zəng eyni zamanda Ermənistanın baş nazir Nikol Paşinyana da edilib və bu həm də o deməkdir ki, Birləşmiş Ştatların regionda, Qafqazdakı sabitlikdə böyük maraqları var. Hər halda dünyada baş verən hadisələri nəzərə alsaq, qəlbin, kollektiv qəlbin belə narahat olması başa düşmək olar. Elə bu istiqamətdə danışmağın niyyətimiz var. Məs bu məqsədlə də real intervyuda politoloq Yeganə xanım Haciyevə qonağımız. Yeganə xanım hər vaxtınız xeyir, xoş gəlmisiniz. Bəlli məsələdir, siz Avropanın istədisi, Amerikanın regionda maraqları var, istə siyasi, istə iqtisadi nöqteyi nəzərdən. Amma məs Yenidən deyirəm, ölkənin ümumiyyətlə dünyada baş verən hadisələrə nəzər alaanda, Brüsseldə keçirilən görüş öncəsi Anthony Blinken-in Prezident İlham Əliyevə, Baş nazir Nikol Paşinyana zəng eləməsi, hardasa başa düşmək olar ki, bu normaldır, bu qayda qəbul olunmuşdur. Amma ümumilikdə baş verən hadisələrə nəzər salanda, məsəl bu görüşlə bağlı baş verən hadisələrə salanda fikir verir ki, Avropanda da, Amerikanda da bu istiqamətdə bu görüşə marağı digər görüşlərə nisbətən daha artıb. Ə tam haqlısınız. Öncəlik dəvətə görə təşəkkür edirəm. Ha konkret beləlik Blinkinin həm Azərbaycan rəhbərliyinə, həm Ermənistan rəhbərliyinə zəng vurmamışdan, vurmasını şərh etməzdən öncə, görüşü şərh etməzdən öncə bu görüş şərhəsı baş verənləri Hı -hı. və bundan öncəki görüş şərhəsı baş verənlərlə analogiyanı aparmaq lazımdır. Ha. Bu gün nə baş verir? Sərhəddə müəyyən gərginliklər, cəhətlər olur. Tovuz 2 gün bundan öncə Tovuzda gərginlik yaratmağa çalışdılar. Bizim mövqelər atəşə tutuldu. Ona qədərsə bir beynaxaq səviyyədə bir kampaniya başlandı Azərbaycanın qarşısı. Bu beynaxaq kampaniyada özünün insan haqları müdafiəçisi təşkilatları adlandıran təşkilatlar və digərdə onların təqdim etdiyi, belə deyək, müəyyən belə deyək də formalaştırdığı fikirləri, yəni ümmi bir ictimai səviyyədə

Əhəmdə Avropadan olan rəslərdən eşitməyə başladıq. Bu nə demək ibarət idi? Sənə mə Qarağaqda Ermənlər üçüyürmüş. Belədəkdə işqaldan işqal altındakı torpaqlardan qeyriqanuni çəkilən qazın qaz kəməri ilə bağlı narahatlığı olmayanlar, bu qaz kəmərində qazın dayandırılmasını narahat olmuşdular. Bunun beynəxalq hüququ həmişə ali tutan, həmişə hüquqdan danışan, insanları bütün dünyada bir nizama çağıran tərəflərin konsitatsiyası idi. Yəni bu lərində konsitatsiyasıdır. Ondan kənarda nə baş verir? Biz ə, onu gördük ki, sərhətdəki gərginlikdən başqa Ermənistanda da bir tamaşa qurulub həmişəki kimi və bu tamaşalar da sərhətdəki gərginlikdə və s.də bizə yenidə keçən il noyabr ayını xatırladır. Mm -hmm. Eyni ilə Brüssel görüşü, Soçi görüşü və Brüssel görüşü ərəfəsində sərhəddə gərginlik oldu. Ermənistanda mitinqlər keçirildi, etiraz aksiyaları keçirildi ümmiətlə burada bir hər şeydən çünki etiraz aksiyalarını dəyərləndirməsi ümmi bir monitorinqonu göstərir ki, hökumətin özünün təklif təşkil etdiyi bir etiraz aksiyalarıdır çünki hökumətin fikir formalaşmasında Bələdiyyədə cəmiyyətə fikir formalaşmasında, mediyadakı asyuma məydanları birbaşa ona işıqlandırır, birbaşa tezisləri diktə eləyir və oradan alınan tezisləri təqdimi eləyir. Yəni bu birbaşa hökumətin Nikol Paşinyanın özünün təşkil etdiyi bir ə, kampaniyadır. Yəni seçki bələdiyyədəki seçki sonrası adətən anarı zətfə bunu seçki sonrası deyə bilərik. Bütün ə, onun ə, təcrübəsi boyu biz bunu deyə bilərik. Yəni bu qədər şeylərin hamısı yas, biz bunu Noyabrda da görmüşdük. İndi də eyni proseslər gedir. Ən əyyətlə bir də onu qeyd etmək lazımdır ki, Cənubi Qafqazda sülh və stabillik hamının marağındadır. Hamının. Bura həm hamı deyərkən, hamıda aiddir. Rusiyada aiddir, Amerika Birləşmiş Ştatlarda aiddir, Azərbaycan da aiddir, Avropa Birliyi də aiddir. Türkiyənin birbaşa marağındadır. Hmm. Hamının marağındadır. Amma burda A44 günlük vətən mübarizəsindən sonra region yeni bir belədəkdə regionun təhlükəsizliyi və iqtisadi şərtləri yenidən konstruksiya olunur. Köhnə şərtlər işləmir, köhnə vasitələr, köhnə alətlərlə təsir cəhətləri də uğursuz cəhətlərdir, onu da qeyd etməliyəm. Hı -hı. Yəni hər kimsə fikirləşir ki, 30 il ərzində Ermənlərə təsir etmək, Ermənlərin vasitəsi ilə burada nələri əldə edibsə, eynisini də indi eləyəcək. Bu sadəlöf yanaşmadır, çünki şərtlər dəyişib. Burada konkret üç tərəfli razılışma ilə həyata keçirilmiş bəndlər var. Burada onu da qeyd etmək lazımdır ki, bu bəndlərin həyata keçməyən məqamları da var. Sapmalar var. Biz birbənalı son 2 ay ərzində Azərbaycan sərhədlərində üç tərəfli razılışma ilə Azərbaycanın belədəkdə Azərbaycana təqdim olunmalı olan məqamlar. Qarşı tərəflərin öhdəliyi və məsuliyyətlərinin sapmaları var buraaytdə üç tərəflər arasındaşmağın 4-cü bəndi, buraaytdə dilimi təsəvvüti markasiyə məsələləri, buraaytdə ümumi sülfa stabillikdə hamının öhdəlik və məsuliyyəti. Amma görsənən odur ki, bu ə, bizim arzu etdiyimiz kimi davam etmir. Amma bu heç bir halda bizim planlarımızı dəyişmir. Azərbaycanla söhbət gedir. Azərbaycan delimitasiya və demarkasiya məsələlərində də göstərdi ki, nə Qərbin, nə Avropa Birliyinə, nə Ermənistanın bu istiqamətdə planları onu narahat etmir. Vəcib də deyil və delimitasiya demarkasiya məsələsi bütün sərhəd boyu həyata keçirilib. Bir neçə məqamlar var. O məqamlar üzərindən həm inkişafçılığı vacibdir deyə bilədik. Bu proses bir az Beləlik, bütün beynəlxalq aktorlarda daxil, qarşı tərəfin iştirakı ilə də daxil həyata keçməlidir. Bu səbəbdən bu məqamlar kiçik, yəni bir neçə epizod üzrədir, hələ həyata keçirilməyib. Qalanı hamısı həyata keçilib. Bunu AB-nin də bilir, bunu Avropa Birliyi də bilir, bunu Ermənistan da bilir. Biz də bunu zətən prezident həmişə təqdim eləyir. Ən də blinkin Azərbayjan və Ermənistanla bağlı, yəni rəhbərlərin danışıqlarına bağlı Azərbaycan tərəfinin narahat edən hər hansı bir məqam yoxdur. Ümumiyyətlə bu gün üçün Amerika Birləşmiş Ştatların Cənubi Qafqaz marağında bu və ya digər rəsmilərin nə səsləndirməsindən asılı olmayaraq, Azərbaycan əleyhinə səsləndən heç bir məqam yoxdur. Bizim maraqlarımızı bu və ya digər formada zədələyən, toxunan, görməməziyyətən gələn bir məqam yoxdur. Biz nə deyiriksə Amerika Birləşmiş Ştatlar onu da deyil. Rusiyada da hökumət də onu da deyir, yəni hökumətin üzdə olan tərəfi onu da deyir. Amma nəzərə almalı ki, Rusiyada hökumət monolit deyil, qruplardan ibarətdir və bu qruplar da bu gün uzun illərdən sonra ilk dəfə hökumətə təzyiq və təsir vasitələri əldə ediblər. Ukraynadakı hərbi əməliyyatlarda iştirakçılığının bir arqument olaraq istifadə edərək, yəni hakimiyyətin xalqın və cəmiyyətin gözündə zəifləməsi ümumiyyətlə dünyada praktika necədir? Hökumətlər nə qədər zəyifdirsə, müxalif qruplar bir o qədər xoşbəxtdir. Yəni eynisə də indi Ukraynadadır. Yenidə qaydərəx bu qədər geniş yəni təqdim təqdimat onun üçün səsləndirdim ki, konkret bu görüş ərəfəsi Azərbaycanın gözləntisi, Azərbaycandan gözlənti nədir, mövcud reallıq nədir və biz nə etməliyik. İndi görüşə qayıdırıq. Görüş bir neçə vacib məqamları həll etməlidir. Hansı məqamları həll etməlidir? Görüş bir neçə epizod üzrə dilim təfsisiyə vəziyyəti məsələlərinə yekun fikir verməlidir. Görüşdə Azərbaycan prezidentinin net ortaya qoyduğu bir neçə məqamlar olacaq. Bu nə deməkdir? Biz daha artıq bu tərəflə razlaşmanın mədlərinin həyata keçirilməsini dözmək istəmirik. Biz dözməyəcəyik. Biz Fərux yüksəkliyi ilə bağlı əməliyyatlarda göstərdi ki, bu məsələdə biz məqsədliyik və bu məqs məsələdə ə prosesin nə qədər uzanması bir o qədər hamının marağına ziddidir. Tək Azərbaycanın marağına zidd deyil, hamının marağına. Burada onda demək lazımdır ki, region uzun illər qanunsuz daşınmalar üçün aktiv poligon rolunu oynub və bu qədər geniş daşınmalar, bura bütün spektrdə daşınmalar, yəni tək narkotrafik, tək terror trafiqi deyil. Bura elə məsələn şərqdən gələn və qeyri-leqal yollarla Avropaya çatdırılan digər mallardır. Yəni bunu da demək lazımdır ki, bütün spektr üzrə daşınmalar, yəni bu geniş beləlikdə vasitələr əlindən çıxan dairələr var və bu dairələr dirəniş göstərir. Və onlar dirəniş göstərməkdədilər, göstərəcəklər və biz Brüssel öncəsi bunu da görəcəyik və biz Brüssel öncəsi Ə, Azərbaycana qarşı olan həmadan bunu görürük, həmadan görəcək, daxildə də biz bunu görürük. Müxalif qruplar var ki, günə hansı mövzular haqqında danışırlar. Ümumiyyətlə Fərux yüksəlliyinə bağlı hansı mövqe ortaya qoydular. Biz müxalif adlandırdığımız bloqerlər var. Onların qərbə tərzdə bir asinxronluq var Erməni tərəfinin, Ermənistan belədək cəmiyyətindəki fikirlər bizim müxalif Ə, bizim derkən, yəni Azərbaycanın Avropadakı müxalif ə, blogerləri, müxalif fikir formalaşdırmasında iştirak edənlər, Azərbaycanın daxilində bir neçə müxalif qrup və bunları da atdığı paslardan istifadə edən Avropa. Hı -hı. Yəni bir koalisyon oyun var, amma bu koalisyon oyun heç bir halda Azərbaycanın mövqelərini zədələmir. Mövqelərinin zədələnməməsinə bir neçə vacib məqamlar var. Birincisi, fundamental həssaslıqdan ibarət bir beynəlxalq hüquqla tələb qoymuşuq ortaya bizim Azərbaycan ərazisinin bütün hissələrində, Qarabağda daxil Azərbaycan dövlətinin mövcudluğu bərpa olunacaq, bərpa olunur və alınacaq. Bu prosesi heç kim heç vaxt dayandırmayacaq. Həni, biz buna imkan verməyəcəyik. Hı -hı. Bu Azərbaycan rəhbərliyinin Brüsseldəki fikrinə, fikridə bundan çıxan yollardan, yəni bu yolların təqdimi, təqdim etməsi ilə, qarşı tərəfi razılaşdırması ilə olacaq. Mən məs Antoniy Blinjanla prezidentlər arasında danışıqlara baxıram və burada konkret olaraq həqiqətən də bizim dövlət başçısının humanitar məsələlərə toxunması və ə, ə, əsas məqamlardan biri birinci ə, müharibədə 1890-da Azərbaycanlının taleyinə aydınlıq gətirmə məqamları da var ki, bu eyni zamanda Ermənistanın özünün bu məsələlərdən bağlı bəlkə də hansısa konkret bir məlumatı olmamasını da nəzərə ala bilərik. Amma ikinci bir tərəfdə mənə çox maraqlıdır. Anthony Blinken-in və Nikol Paşinyanın danışığının mətnini fikr verirəm bəli. və orada daha çox Anthony Blinken-in danışıqlarda birusa verilib, bizdə daha çox bizim prezidentin, prezidentin Prezident. danışıqları fikr verir. Bunu həm də o, o tərəfdən başa düşürəm ki, Azərbaycan bir qayda olaraq böyüklüyünə və ya kiçikliyinə coğrafi nöqtəyə nəzərən aslı olmayaraq hər tərəf hər ölkə ilə, hər ölkənin ölkə rəhbəri ilə bərabər hüquqlu bir şəxs kimi danışır. Bəlim. Və bu əla bir göstəricidir. İkinci bir tərəfdən Nikol Paşinyan daha çox sanki kimdən hansısa bir məlumatı gözləyir, tezisləri gözləyir və bunun müqabilində görüşdə mən nə etməliyəm və yaxud nə edə bilərəm, planlaşdırır. Hə, öncəliklə bu humanitar mövzulara toxunmamızdan öncə sizin qeyd etdiyiniz və Azərbaycan prezidentinin görüşlərdə sərgilədiyi mövqe bərabər mövqe. Yəni hərəmiz izləyirik, hərəmiz siyasət izləyicisiyik və ə, siyasətçilər də izləyir, ekspertlər də izləyir hamı. Son ayların baş verən proseslərdə təkcə Cənubi Qafqaz regionu deyil, postsovet ölkələrində və postsovet ölkələrini kommunikasiya olaraq istifadə edən digər regionlarla bağlı problemlərdə ən məlumatlı insanlardan biri Azərbaycan prezidentidir. Mm -hmm və bu heç təəccüblü deyil ki, istər Amerika Birləşmiş Ştatları, istər NATO rəhbərliyi, istər Avropa Birliyi rəhbərliyi, istər Avropa Şurası rəhbərliyi bu mövzularda geniş məlumat almaq istəndə Azərbaycan prezidenti ilə məsləhətləşirlər. Bu artıq hər bir tərəfindən qəbul olunmuş bir beləlikdə məqamdır. Yəni bunu heç müzakirə etməyə də yer yoxdur və bu uzun illərin sistemli şəkildə cəmi bir strategiyaya xidmət edən mövsümü dəyişən şərtləri nəzərə almaqla yeri dilən siyasət, yəni tək Hı -hı. bir siyasət Azərbaycanın milli maraqlarını özündə əhtiva edən, milli maraqların əsasında qarşılıqlı faydalığının əsasında bir mövqe, bir siyasət. Bunu bir cümlədə belə adlandırırıq. Ardınca gələrək humanitar mövzularda Anthony Blinkendən Azərbaycan prezidentinin fikirləri, Anthony Blinkenin Paşinyanla danışmaları. Heç kimə siri deyil ki, bu səviyyə ölkələrində çox az ölkələr etnik təmizləmalara və hətta bəşərhətə qarşı cinayətlərə məruz qalıblar. Məliyyəcə bu gün Qarabağ başdan ayağa kütləvi qəbrxanlıqdır. Hə. Qarabağın o rayonunda birinci Qarabağ müharibəsində Azərbaycanlıların mülki və hərbi kontingentinin, yəni əhaləsinin və hərbiçilərinin kütləvi bastırılmadığı rayon yoxdur. Qarabağın özündə nələr var? Biz onu Qarabağa gedəndən sonra, yəni tamamilə orada olandan sonra biz görəcəyik ki, orada nələr var, nələr yoxdur. Və birinci Qarabağ müharibəsinin bu tip cinayətlərinə göz yummaqla bütün dünya daha sonra digərlərini də bu cinayətlərə təşviq etdi. Biz bu gün onu görürük. Digər coğrafiyalarda görürük və bunların hamısı beynəlxalq hüquqda soyqırım, bəşəriyətə qarşı, mülki insanlara qarşı cinayətləri siyasətləşdirməsinin səbəbi oldu. Yəni bunu çox asan siyasətləşdirdilər ki, müharibə olmuş ola bilər, müharibədə əhalini qırıblar. Yəni çox rahat belə yanaşma qaydaları ortaya və ermənilər də Azərbaycanə qarşı 1-ci Qarabağ müharibəsindən o tərəf 2-ci Qarabağ müharibəsi adlandırdığımız 44 gün əfətə müharibəsində də mülki insanlara qarşı hansılar etdi? Biz onların hamısını faklaşdırdıq. Məhəlsəsə 1-ci Qarabağ müharibəsindəki bu cinayətlər farklaşdırmamışıq. Yəni çox nə fərqləşdirmamışıq. Bizim şahidlərin ifadəsin ifadələri var. Bizim itkin düşmüş valideynlərin övladlarına axtarması ilə bağlı ifadəsi var. Amma bunlar hamıdır mı? Yəni bunlar hamsıdır mı? Yəni onlar cəmi 4000-ə yaxın əhali idi mi? Mən Hı -hı. əmin deyiləm. Çünki o qədər qohumlarına bağlı, məsələn, valideynlərinin uşaq evlərindən birinci Qarabağ müharibəsinə kütləvi gedən uşaqlar oldu. Yəni siz o zamanları bizdən məndən daha yaxşı tanıyırsınız. Biz uşaq vaxtı oxumuşuq, amma siz o prosesin içində olmursunuz o məsələlərdə. Qohumları öləndən sonra axtarış Hı. axtarış edərək belədəkdə qohumları haqqında danışan insanlar var. Yəni onlar çoxdur, demək istəyirəm. Və Ermənistanın heç bir halda arxasından çəkələ bilməyəcəyi bir neçə məqam var və Anton Blinkin demiş. Bu məqamı Ermənistanla danışıqda çatdırmalıdır. Bə hə də çatdırıb humanitar məsələlər əsasında danışarkən. Amma bizim gözləntilərimiz çoxdur. Bizim gözləntilərimiz bunlarla bağlı. Ermənistanın bundan öncəki hakimətinin cinayət belədəkdə hüquqi təqibinin təmin olunmasıdır. Ermənistan dövlət olaraq təmin, yəni fərdi, dövlət olaraq və ümmi beynəlxalq səviyyədə bunun bir məsuliyyətini daşıyanların bunu etiraf etməsi vacibdir ki, bundan sonra bu kimi məqamlar təkrarlanmasın. Minnətdaram Ceyran xanım, çox sağ olun məlumata görə. Uğurlar. Sağ olun. Politoloq Yeyğanə xanım Hacıvar, yalan televiziyada qonağımız idi. Salamat qalın. Əsas odur.